Bilirəm, gör. Eyvət, eyvət. Oy, maşallah. Oy, amma nərəmanı qarası hazır amma. Oy, iki sənə də keçir, özü lağ elədiyiniz. Bizi boş atmışam sən. Oy, normalni qarası da. Həsələ. Dedim, nəsə var o, deyirsən, yox. Yox, güclü vur da, keçdi normalni. Sən. Şək qarası. Apar tülə biləsən, hə? Əlimdən düşməz